Paytaxtın Xəzər rayonunun polis və prokurorluq əməkdaşları tərəfindən həyata keçirilmiş təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində yol nəqliyyat hadisəsi törədərək hadisə yerindən qaçmış sürücü tutularaq istintaqa cəlb edilib. Onun məlumatına görə bu barədə Bakı Şəhər Baş Polis İdarəsi və Şəhər Prokurorluğu birgə məlumat yayıb. Aprelin 27-sində Xəzər rayon ərazisində 1988-ci il təvəllüdlü Rauf Dadaşovun idarə etdiyi M markalı 90JK826 dövlət nömrəli nişanlı yük avtomobilinin 1969-cu il təvəllüdlü Hüseyn Məmmədovun idarə etdiyi Daibo markalı 10TG909 dövlət nömrə nişanlı sərnişin avtobusu ilə toqquşması nəticəsində 29 nəfər şəxsin zərər çəkməsi və Rauf Dadaşovun hadisə yerindən qaçması faktına görə rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 263.1 və 264-cü maddələri ilə cinayət işi başlanıb. Cinayət işi üzrə hadisə yerinə baxış keçirilmiş, zəruri ekspertizalar təyin olunub və digər təxirə salınmaz istintaq hərəkətləri həyata keçirilib. Aparılmış istintaqla hadisənin Rauf Dadaşov və Hüseyn Məmmədov tərəfindən yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını kobud sürətdə pozaraq törədilməsinə, eləcə də Rauf Dadaşovun yol nəqliyyat hadisəsi yerindən qaçmasına əsaslı şübhələr müəyyən edilib. İstintaq əməliyyat tədbirləri nəticəsində Rauf Dadaşov və Hüseyn Məmmədov aprelin 28-də şübhəli şəxs qismində tutularaq müdafiəçi ilə təmin edilməklə dindiriliblər. Hadisə zamanı xəsarət almış şəxslərin xəstəxanalara yerləşdirilməsi təmin olunub, onlardan 22-sinə ilkin tibbi yardım göstərilərək evə buraxılıb, digərlərinin isə müalicələri davam etdirilir. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.